4 il əvvəl biz qürur verici bir Azərbaycan şirkətinin toxumlarını əkdik. Bugün biz Behbud, Rəhilə, Alim və onlar kimi digər fermerlərə təşəkkür edirik ki, bizi ən gözəl nemətlərlə təmin edirlər. Bu məhsulları bizə hər gün məhz təzə halda çatdıran sürücülərimiz Boşqar, Cavid, Rəşad və digərlərinə. Gecə-gündüz çalışan 3500 əməkdaşımızın hər birinə az xərclə daha çoxunu əldə etməyinizə kömək eləyən satış komandamıza. Yeni marketlərimiz üzərində əzmlə çalışanlara, yardım əlini uzatmağı bizə öyrədənlərə, ələxsus ailəvi alış-verişinizi bizə etibar etdiyiniz üçün hər birinizə təşəkkür edirik. Və bundan sonra da ailəmizin daha böyük və xoşbəxt olması üçün çalışacağımıza söz veririk. Bravo! Hər gün daha yaxşısı üçün.